Bismillahirrahmanirrahim. Ramazan ayında əgər insanın boynuna qusul gələ, gecə vaxtı, sübh əzanına qədər o şəxsə vacibdir qusul eləsin. Əgər yadından çıxartdı və qusullu halda oruç tutdu, bir gündən sonra yadına düşdü ki, mən qusullu halda oruç tutmuşam. Gərək o günün qəzasını eləsin Ramazan ayından sonra. Ha belə əgər bir neçə gün bu halda oruç tuta, yəni qusullu halda və lakin dəqiq bilməyə ki, məsələn, mən 5 gün belə halda oruç tutmuşam və yaxud 4 gün. Bu surətdə bu 4 günü qəza eləyəcək. Yəni o ki, yəqini var 4 günə, 5-ci gündə şəkki var, 5 gün olub, ya 4 gün olub, o 4 gününü qəza eləyəcək. Elhamdülillah.